Yay fəsli deyəndə insanların ağlına gələn ilk şey təbii ki, istirahətdir. İlk kursa yazılmaq fikrim var, idmana başlamaq istəyirəm. Yay tətilimi böyük ehtimalla rayonda keçirdəcəm, imtahanlardan sonra gedəcəm. Dərslərdən çox sıxıldığım üçün yay tətilində bol-bol gəzməyi düşünürəm. Ümumiyyətlə, tur istirahət sayılırmı? Dənizdə boğulmuş bir şəxsə ilk yardım necə olmalıdır, bunun haqqında danışacağıq. Salam gənclər, Magin yeni buraxılışı efirdədir. Yay fəsli deyəndə insanların ağlına gələn ilk şey təbii ki, istirahətdir. Ancaq yay mövsümünü hər kəs eyni cür dəyərləndirmir. Kimsə yeni dil öyrənir, kimsə işləyib pul qazanır, kimsə isə sözün əsl mənasında dincəlir. Elə bu mövzu ilə də bağlı şəhər sakinləri arasında bir sorğu keçirmişik, gəlin birlikdə onu izləyək. Yay tətilini necə dəyərləndirirsiniz? İşləyib pul qazanırsınız, yoxsa özünüzü təkmilləşdirirsiniz? Hər ikisini eləmək istəyirəm. Həm işləyib pul qazanmaq, həm özümü təkmilləşdirmək. Yəni, bu həyatda insan hər ikisini eləməlidir. Həm işləməlisən, həm işləməkdən də savayı həyatında bir inkişaf da olmalıdır. İmtihanları bitirər-bitirməz dostlarımla vaxt keçirmək istəyirəm. Dil kursa yazılmaq fikrim var, idmana başlamaq istəyirəm. Yəni, yay tətilimi əlimdən gəldiyi qədər dolu-dolu keçirmək istəyirəm. Bir əvvəlki illərə baxanda dəyişkəndir. Bir əvvəlki illərdə bu şəxsi inkişafa yönəlik idi, amma bu yay planlarında dəyişikliklər eləmək istəyirəm. Həm işləyib pul qazanmaq, həm də şəxsi inkişafıma vaxt ayırmaq istəyirəm. Yay tətilində əslən işlədiyim yer dəniz kənarında xilas edici kimi işləyirəm. Buna görə də istirahət vaxtları əslən qapalı yerlərdə istirahət etməyə üstünlük verəcəm. Daha sonra kitab oxumağı, boş vaxtlarımda əslən yayda işdən əlavə kitab oxumağı sevirəm. Yay tətilimi böyük ehtimalla rayonda keçirdəcəm, imtahanlardan sonra gedəcəm. Yəqin ki, kitablar oxuyaram, bir də ki, sosial mediada keçirdərəm böyük ehtimalla. Yəni, ümumiyyətcə belə tətil etməyi düşünürəm tamamilə yay tətilimdə. Yay tətilində vaxtımın bir hissəsini işləyib pul qazanmaqla keçirəcəm. Sonra müxtəlif dil kurslarına gedib, misal üçün, fransız, ingilis dillərini, dil bilimi artıracağam. Sonra qalan vaxtımdan da istirahətim üçün vaxtımı xərcləyəcəm, yəni müxtəlif rayonlara, hətta ölkələrə falan gedib gəzmək. Mən daim özümü inkişaf etdirən biri olaraq yay tətilimi səmərə keçirməyi çox sevirəm. Elə bununla əlaqədar olaraq ixtisas yönümlü peşələrdə, ixtisaslarda daha çox inkişaf etmək istəyirəm. Ona görə də təcrübə toplamaq üçün praktiki bir çox deməli, hansı ki təcrübə proqramlarına qoşulmağa çalışıram. Mütəhəllə də məşğul olmaq, çoxlu kitab oxumaq. Kitab oxumağa yeni başlamışam, onun üçün daha çox kitablar yayda oxumaq istəyirəm. Xarici dil kurslarına gedib dil öyrənmək, dünya görüşümü artırmaq, könüllü təşkilatlarına iştirak etmək və bunun kimi digər məsələlərlə məşğul olmaq istəyirəm. Dərslərdən çox sıxıldığım üçün yay tətilində bol-bol gəzməyi düşünürəm. Heç dərs oxumağı düşünmürəm. İmtahanları verdikdən sonra necə deyərlər, aləmi axmağı düşünürəm. Yəni yayda full gəzmək məncə. Hər kəs, hər bir tələbənin arzusudur məncə bu. Bugünkü müsahibim səyahət blogeri və tur təşkilatçısı Malik Abdullayevdir. Xoş gördük Malik bəy. Bugünkü mövzumuz elə hal-hazırda da yaşamış olduğumuz yay mövsümü ilə bağlıdır. Yay mövsümü sizin üçün nə deməkdir? Yəni yay mövsümünü siz necə dəyərləndirirsiniz və sizə görə ideal yay mövsümü necə dəyərləndirilməlidir? Təşəkkür edirəm Hüseyn bəy. İlk öncə dəvətiniz üçün minnətdaram. Yay anlayışı fərdə görə dəyişə bilər. Bizdə, ölkəmizdə yay ümumiyyətlə istirahət olaraq anlaşılır. İstər məktəblilər, istər iş yerlərində çalışan şəxslər üçün. Çünki yay fəslində gün uzun olur və bu günü isti fəsli maksimum dərəcədə dəyərləndirmək hər kəs üçün reşarj olmaq üçün vacibdir. Mənim üçün yay anlayışı biraz konsept olaraq fərqlidir. Çünki yay anlayışı ümumiyyətə bildiyimiz kimi coğrafi bir anlayışdır və hər ölkəyə görə dəyişə bilir. Məsələn, mən qış fəslini, soyuq ayları çox sevmədiyim üçün çalışıram qış fəslində, cənub yarımkürəsində daha isti olan periodlarda fərqli ölkələrə səyahət edim. Ancaq ümumilikdə Azərbaycanda, yəni iyul, avqust aylarında yay fəslini maksimum dərəcədə ölkə xaricində keçirməklə dəyərləndirirəm və özüm öz zövqümə, öz istəyimə uyğun olaraq istər fərdi səyahətlərimdə, istərsə də turla getdiyim səyahətlərdə çalışıram ki, maksimum ekzotik, nisbətən sərin olan ölkələrə səyahət edim. Çünki yay ümumiyyətlə çox qızmar olduqda da artıq gəzmək üçün effektiv olmur. Buna görə, yəni maksimum dərəcədə bir növ isti fəsillərdə
istidən qaçıb nisbətən sərin yerlərə, sərin soyuq fəsillərdə isə soyuqdan qaçıb yenə də sərin mülayim iqlim olan yerlərə səyahət etməyi üstün tuturam. Onda belə bir qənaətə gələ bilərik ki, siz isti fəsillər daha çox sevirsiniz. Elə bu isti və soyuq fəsillərdən danışmışkən, maraqlıdır, siz bir tur təşkilatçısınız və insanlara xaricdə səyahət eləmək üçün, istirahət eləməsi üçün kömək edirsiniz. Bu müşahidələriniz əsasında deyə bilərsiniz ki, insanlar daha çox hansı fəsillərdə istirahətə üstünlük verir? Biz, yəni sizin də sual verdiyiniz kimi, orqanizasiya olaraq bir çox turlar təşkil edirik və ümumiyyətlə il ərzində 365 gün, 12 ay fərqli-fərqli ölkələrə, istər soyuq fəsillərdə, istərsə də yaz-yay fəsillərində fərqli turlar təşkil edirik və mən statistik olaraq görürəm ki, bizim insanlar, azərbaycanlılar daha çox yaz-yay fəsillərini üstün tuturlar. Düzdür, qış fəsillərində də tələbat olur. Misal üçün, Finlandiya bir çox qışın maraqlı keçdiyi, ələxsus da yeni il periodunun çox maraqlı keçdiyi ölkələrə, məsələn, Amerika Birləşmiş Ştatları, Rusiya, Böyük Britaniya, İsveçrə, bu kimi ölkələrə istənilən fəsildə tələbat olur. Ancaq yay isə elə bir fəsildir ki, daha çox, məsələn, Aralıq dənizi hövzəsi ölkələrinə həmin fəsildə insanlar daha çox can atırlar, istəyirlər o fəsildə gedib oraları görsünlər. Bunun da əsas səbəbi odur ki, yəni ümumiyyətlə tək Azərbaycan xalqından söhbət getmir təbii ki, yəni ümumilikdə qlobal olaraq yay fəsli istirahətlə, dəniz sezonu, çimərlik və s. Həmçinin yaşıllıq, daha çox belə insanların, turizmin qaynadığı bir period olaraq nəzərdə tutulur. Bu baxımdan, yəni tələbatın yay fəslində olması çox başa düşüləndir. Xaricdə səyahətdən və tətildən danışdıq, ancaq xaricə səyahət eləmək üçün də elə əsas lazım olan puldur. Bəs ümumiyyətlə, yayda səyahət eləmək üçün hansı ölkələr məsləhətlidir? Bu ölkələr arasında uyğun büdcə ilə haralara səyahət eləmək olar? Sual çox spesifik sualdır. Nə üçün? Çünki gedəcəyiniz ölkənin yaşam standartlarından və s. asılı olaraq haqlısınız ki, təbii ki, büdcə nəzərə alınmalıdır. Ölkələr fərqli kateqoriyalara bölmək olar. Məsələn, bizim insanların içərisində xaricə səyahət edənlər ən çox Avropaya üz tuturlar. Avropa ölkələrinin təbii ki, hər biri bir-birindən qiymət və büdcə kateqoriyasına görə fərqlənir. Məsələn, Skandinaviya ölkələri, Qərbi Avropa ölkələri, hansı ki, bura Fransa aid ola bilər, Böyük Britaniya aid ola bilər, İsveçrə, Almanya, Danimarka bu ölkələrdə yaşam standartı nisbətən yüksək olduğuna görə qiymətlər də həddən artıq yüksəkdir. Qiymətlər dedikdə həm otelləri, həm qida xərclərini, içki xərcləri və s. bu kimi digər xərcləri nəzərdə tuturam. Ancaq Aralıq dənizi hövzəsi ölkələrində eynən Azərbaycanda olduğu kimi regiondan, fərqli yerlərdən asılı olaraq qiymətlər fərqlənir. Məsələn, İspaniya, Portuqaliya, İtaliya, Yunanistan bu ölkələri misal çəkə bilərəm. Hansı ki, çox böyük turizm özünə cəlb edən ölkələr hesab olunur və kifayət qədər gəziləsi, görüləsi yerləri mövcuddur. Bu ölkələrdə sizin artıq zövq məsələsidir. Yəni, hara getdiyinizdən, hansı sifarişləri seçdiyinizdən asılı olaraq o qədər də büdcənizdən xərcləməli olacaqsınız. Qeyd etdiyim ölkələr həmçinin səyahət üçün əlverişlidir və uçuşlar da, kifayət qədər ucuz uçuşlar da Azərbaycandan artıq son illər mövcuddur. Yəni, bizim ən çox narahatçılığımız mövcud birbaşa uçuşların olmamağıdır. Ancaq bu ölkələrə uçuşlar olduğu üçün büdcənin də ən çox hissəsini aparan bir xərc kateqoriyası olduğuna görə hesab edirəm ki, kifayət qədər asanlıqla və aşağı büdcə ilə gedib gəzmək, istirahət etmək olar. Ancaq xüsusilə qeyd edim ki, əgər ümumiyyətlə səyahət təcrübəsi yoxdursa bizim gənclərimizin, tövsiyə edərdim ki, onlar qonşu ölkələrdən daha yaxın olduğuna görə və ümumiyyətlə yaşam standartlarına, qiymətlərə görə daha sərfəli olduğuna görə oralardan başlasınlar. Məsələn, Gürcüstan, Türkiyə, Rusiya, İran və s. Təbii ki, burada da getdiyiniz ölkə içərisində bölgələrdən, məkanlardan asılı olaraq sizin büdcəniz dəyişə bilər. Ancaq mən nümunə kimi qeyd edə bilərəm ki, ilk səyahət etdiyim ölkə İran olub. Baxmayaraq ki, bir çoxlarımız düşünürük ki, yəni İran səyahət üçün
son nöqtə deyil, ancaq İranda çox gözəl tarixi məkanlar, abidələr və həmçinin təbiətinə görə çox məşhur olan yerlər mövcuddur. Və mən səyahət etdiyim müddətdə, yəni bizim ölkənin qiymətləri ilə müqayisədə qat-qat ucuzluq idi. Düşünürəm ki, indi də eyni standartlar qalmasa da, indi də kifayət qədər ucuzdur və Gürcüstan da həmçinin. Bəs ölkəmizdə haralara səyahət eləmək olar? Çimərliklərdən, rayon turlarından başqa alternativ məkanlar ya da fəaliyyətlər varmı? Bir də ümumiyyətlə tur istirahət sayılırmı? Çünki tur elədi ki, yəni günün demək olar ki, böyük bir hissəsini avtobusda ya da hansısa bir nəqliyyat vasitəsində keçirirsən. Düz insanlar bəyənir bunu, amma elə insanlar da var ki, fikirləşir ki, bu turlar istirahət sayılmır. Siz bununla bağlı nə fikirləşirsiniz? İlk öncə qeyd edeyim ki, bizim ölkəmiz turizm potensialı olan bir ölkədir. Hətta son illərdə hamımız fərqindəyik ki, müəyyən turizm agentliklərinin və s. də təşviqatı nəticəsində xarici turistlərin sayı da kifayət qədər artıb. İstər Bakı, istərsə də regionlar, şəhərlər, təbiəti gözəl olan məkanlar, Quba, Qusar, Xaçmaz zonası və yaxud da Lerik, Astara, Lənkəran zonası turizm potensialı çox yüksək olan zonalarımızdır. Və qeyd edim ki, indi bizim uzun illər gözlədiyimiz Qarabağ torpaqları da artıq geri qaytarılıb və oranın da xüsusi turizm potensialı var. Müəyyən bir neçə illərdən sonra orada da artıq insanlarımız çox rahatlıqla gedib istirahət edə biləcəklər. Turlar, bəli, şəxsən biz orqanizasiya olaraq yalnız xarici turlar təşkil etsək də, mənim ətrafımda digər səyahət sevərlər var ki, dostlarım, tanışlarım daxili turlar da təşkil edirlər və şəxsən mənim özüm də bir neçə daxili turda iştirak etmişəm. Siz düz qeyd edirsiniz ki, ilk baxışda elə düşünülür ki, bir gün içərisində və yaxud da iki gün içərisində gedib qayıtmaq vaxt etkisi, pul etkisi ola bilər. Ancaq sizə qeyd edim ki, elə turun kollektivin ən gözəl hissəsi də orada birlikdə komanda olaraq hər hansı bir fəaliyyət göstərməkdir. İstər yolda, istər gedib məkana çatdıqdan sonra orada həm networking baxımından yeni dostların, tanışlıqların qazanılması, maraqlı oyunların təşkil olunması, maraqlı söhbətlərin, insanların, tur iştirakçılarının bir-birləri arasında sinerjinin olması və s. bunların hamısı həmin turu dəyərli edən bir mövhumdur. Bu həmçinin xarici turlarda da eynidir. Çünki biz komanda olaraq bir yerə gediriksə, orada sadəcə 10 nəfər, 5 nəfər bir yerə toplaşıb məqsəd getmək deyil, həmçinin orada dostlaşmaq, komanda şəklində, effektiv şəkildə bir neçə günü keçirməkdən ibarətdir. Son olaraq, Malik bəy, maraqlıdır ki, illərdir bu turla məşğulsuz, müxtəlif ölkələrə səyahət edirsiniz. Başınıza gəlmiş haransa bir maraqlı hadisə varmı? Çox maraqlıdır. Ümumiyyətlə, hər səyahətdə fərqli, maraqlı, həm pozitiv, müəyyən mənada negativ təcrübələr olur. Ancaq ən maraqlısı odur ki, bunlar heç vaxt, yəni, həmin anda, məsələn, negativ olsa da, bir həyəcan, bir qorxu və yaxud da ki, bir məyusluq yaratsa da, o səyahətdən qayıtdıqdan sonra gözəl bir xatirəyə çevrilir və biz hətta indi də səyahət yoldaşlarımızla mütəmadi olaraq görüşürük. Hər görüşlərimizdə həmin xatirələri fərqli-fərqli formatlarda təkrar-təkrar danışaraq deyib gülürük, əylənirik. Belə təcrübələr çox olub, demək olar bütün səyahətlərdə olub, Afrika səyahətimdə. Həmin səyahətdən maraqlı bir təcrübəni çatdırmaq istəyərdim. Biz həmin səyahətdə mən şəxsən daha çox macəra tipli səyahətlər sevdiyim üçün və daha populyar, məsələn, Paris kimi, London kimi yerlərdən daha çox insanların az getdiyi, daha az kəşf olunmuş yerlərə getməyi sevdiyim üçün bu səyahəti misal çəkirəm. Afrika səyahətində biz Botsvana'da dünyaca çox məşhur Chobe Milli Parkı var. Onun ərazisində bir gecəlik kampdayıq və kampımız öz avtomobilimizin üzərindəki çadırlardadır. Kamp şəraitində biz hər gün müəyyən yerlərdə özümüzə müəyyən qidalar hazırlayırdıq, yəni yemək bişirirdik, belə deyim. Və həmin bizim kampımız çox açıq bir şəraitdədir, nəhəng bir ağacın altında yerləşir və bildiyiniz kimi Afrika vəhşi təbiətlə dolu bir coğrafiyadır.
Biz orada yeməyimizi hazırlayıb masaya oturarkən dostlarımızdan biri bizə səsləndi ki, nəsə səs gəlir, sizsiz. Əvvəlcə ciddiyə almadıq heç birimiz, amma daha sonra mən diqqətlə qulaq astım və gördüm ki, bu bildiyiniz kaftarlar, canlılar var, hansı ki onlar çox təhlükəli canlılardır, heyvanlardılar. Onların sürü halında bizim cəmi 10 metr məsafədə olan nəhəng kolun arxasından səslərini eşitdim və dərhal uşaqlara qışqırdım ki, hamımız maşına, hamımız maşına. Yəni və maraqlısı da odur ki, kameramı kənarda quraşdırıb time-lapse çəkirdim. Bunların hamısı kadra düşüb. Çox belə hər şeyi, yeməyi, qaladığımız tonqal və s. qalıb ortada və biz qaçıb girmişik maşına, hardasa yarım saat gözləmişik, siqnal vermişik və s. Daha sonra çıxıb əşyalarımızı və s. yığışdırmışıq. Biz onda çox böyük həyəcan yaşamışdıq. Çünki biraz geciksək, yəni bizim üzərimizə hücum ola bilərdi. İndi həmişə, yəni bu başımıza gələn qorxulu bir hadisəni danışaraq gülürük. Həqiqətən həm həyəcanlı, həm də maraqlı bir təcrübə olub sizin üçün. Mən olsaydım, yəqin ki, özümü itirərdim. Amma indi siz o vəziyyətdən çıxmağı bacarmısınız. Çox təşəkkür edirik Malik bəy. Həqiqətən çox maraqlı və dolğun bir söhbət oldu. Son olaraq nə demək istəyərsiniz? Çox sağ olun Hüseyn bəy. Mən də sizə təşəkkür edirəm. Dəyərli vaxtınızı ayırıb, həmçinin məni dəvət etdiyiniz üçün. Son olaraq demək istəyərdim ki, ələxüsus da səyahət etməmiş, öz vaxtını, yay fəslini kifayət qədər dəyərləndirmək istəyən gənclərimizə səyahət etməkdən qorxmayın, çətinliklərdən qorxmayın, araşdırın və yaxud da ki, turlara müraciət edin. Yəni, çox asandır, dünya böyükdür və gəzləcək kifayət qədər yerlər var. Ömrümüz sizə çox qısadır. Dəyərləndirin vaxtınızı. Çox təşəkkür edirik. Yay fəslində insanların istirahət üçün üst tutduğu əsas məkanlardan biri də təbii ki, çimərliklərdir. Çimərlikdə isə əməl etməli olduğumuz müəyyən qaydalar var. İnsanların istirahət üçün gəldiyi çimərliklərdə bəzən boğulma faktları qeydə alınır ki, bunun da əsas səbəbi təbii ki, dənizdə təhlükəsizlik qaydalarına düzgün əməl eləməməkdir. Biz də bu sujetimizdə dənizdə təhlükəsizlik qaydaları hansılardır, nələrə əməl eləmək lazımdır və dənizdə boğulmuş bir şəxsə ilk yardım necə olmalıdır, bunun haqqında danışacağıq. Fərid bəy, insanların dənizdə, çimərlikdə riayət etməli olduğu təhlükəsizlik tədbirləri hansılardır? Ümumiyyətlə, isti yay günlərində, xüsusən də qeyri-iş günlərində vətəndaşlarımızın sərinləmək üçün üst tutduqları əsas məkanlardan biri dəniz kənarıdır, çimərliklərdir. Fövqəladə Hallar Nazirliyi tərəfindən aparılan kütləvi maarifləndirmə işlərinə baxmayaraq, təəssüflər olsun ki, yenə də bəzi vətəndaşlarımız tərəfindən çimərliklərdə davranış qaydalarının pozulması faktlarına rast gəlinir ki, bu kimi hallarda bir çox zaman acı sonluqlarla nəticələnə bilir. Qeyd olanları nəzərə alaraq, Fövqəladə Hallar Nazirliyi bir daha vətəndaşlarımıza müraciət edərək çimərliklərdə təhlükəsizlik qaydalarına ciddi riayət olunmasının vacibliyini vurğuluyor. Belə ki, qadağandır, nəzərdə tutulmayan ərazilərdə çimmək, çimmə zonasının işarələnmiş ərazilərindən, sərhədlərindən kənara üzmək, qızmar günəş altında fasiləsiz dayanmaq, küləkli hava şəraitində dənizə gəlmək, sərxoş halda spirtli içki qəbul edərək çimərliklərə üz tutmaq və suya daxil olmaq. Onu da vurğulayım ki, uşaqlar çimərlik ərazilərində nəzarətsiz qalmamalı və hava qaraldıqdan sonra vətəndaşlarımıza tövsiyəmiz çimərliklərə üz tutaraq suya daxil olmasınlar. Təəssüflər olsun ki, çimərlikdə boğulma hadisələrinə gənclər də daha çox üstünlük təşkil edir. Gənclərimizin çimərlikdə davranışları ümumiyyətlə necədir? Gənclərə təhlükəsizlik tədbirləri ilə bağlı nə demək istəyərsiniz? Ümumən onu vurğulamaq istəyərdim ki, bizim ən çox gənclərimiz və yeni yetmələrimiz arasında yayılıb ki, çimərliklərə üst tutarkən suya daxil olurlar, kobud zarafatlar edirlər, kobud hərəkətlərə yol verirlər və belə hallarda bir çox zaman onların xəsarət almasına gətirib çıxarır və onu da təəssüflər olsun ki, bizim ötən il statistikaya nəzər saldıqda bizim gənclərimizin, tələbələrimizin, yeni yetmələrimizin çox hissəsi bizim bölgələrimizdə yerləşən su hövzələrində boğularaq həyatlarını itiriblər və tövsiyəmiz ümumiyyətlə bölgələrimizdə yerləşən su hövzələrinə, çimərlik üçün nəzərdə tutulmamış su hövzələrinə heç vaxt başvurmasınlar, daxil olmasınlar.
Dənizdə zərər çəkmişə ilkin yardım necə göstərilir? Ümumən bizim yəni nəzarət etdiyimiz çimərlik ərazilərində əgər vətəndaş boğulma təhlükəsi ilə üz-üzə qalırsa, dərhal bizim xilasedicilər çevik şəkildə həmin vətəndaşımıza tərəf yaxınlaşaraq onu xilas edirlər və ona ilk yardım göstərirlər. İlk yardım dedikdə nə başa düşülür? Vətəndaşımıza, yəni zərər çəkmiş vətəndaşın huşu özündə deyilsə, ona 30-un 2-yə nisbətində qapalı ürək masajı və lazım gəldikdə süni nəfəs verilir və vətəndaşımızın huşu özünə gəldikdən sonra vətəndaşımızı dizin üstünə çevirərək, ona kürəyindən masaj edilərək edilir və onun qəbul etdiyi dəniz suyu, yəni daxilindən xaricə doğru hasil olunması üçün yəni sonra vətəndaşımız özünə gəldikdən sonra onun yəni əynindəki artıq geyimlərdən azad olunur və isti adyala bükülərək ona isti maye qəbul olunması üçün isti su ola bilər, isti çay ola bilər. Ona verilir ki, onun vəziyyəti özünə gəlsin və ondan sonra zərər çəkmiş yenə də, yəni halı özündə olsa belə, yenə də tibb əməkdaşları tərəfindən müayinədən keçirilməyə mütləqdir. Dənizdə nə qədər yaxşı üzməyinizdən asılı olmayaraq, çimərlikdə qoyulmuş təhlükəsizlik qaydalarına hamımız bir mənalı əməl eləməliyik. Qaydalara əməl eləyək, təhlükədən uzaq olaq. Dostlar, istər tətildə olaq, istərsə də olmayaq. Əsas odur ki, bizə verilən ömrün hər dəqiqəsini, hər saniyəsini düzgün dəyərləndirək. Bizə ayrılan vaxt burada sona çatır. Siz isə bizə öz mövzu təkliflərinizi sosial şəbəkə hesablarımızdan bizə yaza bilərsiniz. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.